Zirve intellektual televiziya layihəsi hər vaxtınız xeyir. Göranboyda keçirilən seçimlərdə rayonun ən güclü 8 məktəb komandası iştirak etdi. Onlardan birinin yaşı 6, digərinin yaşı 8 olar. Günəşin düşmə bucağı da azalır. Çayın əksinə qayıtdığı üçün 40 çıxılır. X ilə 3X topladığımız zaman 4X, cəmisi 60-a bərabərdir. Qərb regionunda ən bilikli şagirdləri seçən verilişin Göranboy buraxışı. Dekabrın 6-sı, saat 12:30-da Kəpəz TV-də. Bu rayon Qarabağ savaşında mərdliklə vuruşub. Bugün isə gənc Göranboylular bilik savaşına çıxacaqlar. Təşkilatı dəstək, bilik körpüsü.